Salam əziz dəyərli dostlarımız. Bu günlər biz sizə Xırdalan şəhərinə təcili olaraq dəyərindən çox ucuz bir qiymətə satışa çıxmış 3 otaqlı ev təqdim edirəm. Gedirəm ki, evimizin qonaq otağından başlamışam çəkilişə. Tam təmirli əziz izləyicilərimiz, Heydər Əliyev prospektindən bir 250-300 metr məsafədədir. Çox gözəl bir qiymətə satışa çıxıb 3 otaqlı həyət evidir. Evimizin satış qiyməti bəri başdan istəyirəm videomuzu qeyd edeyim. 27 min manata satışa çıxıb dəyərli dostlarımız. Real alıcıya da evin qiymətini az bir miqdarda indirim ediləcək. Ətraflı məlumat almaq üçün ekranın alt hissəsində gördüyünüz nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Qonaq otağı idi bu, bizə yataq otağımızdır. Bir daha qeyd edirəm, 27 min manata dəyərli izləyicilərimiz satışa çıxıb. Baxın, belə bir təmiri var. Qazı, su, işığı daimidir. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmayan izləyicilərimizdən xahiş edir, kanalımıza abunə olsunlar. Yeni videolarımıza tanış olsunlar. 27 min manata əziz izləyicilərimiz satışa çıxıb. Qonaq otağından mətbəx kiçik bir yerdədir gördüyünüz kimi. 3 otaqdan ibarətdir. Baxın, belə bir təmiri var. Keçək növbəti otağımıza, 3-cü otağımıza. Gözünüz tam təmirlidir. Xırdalan şəhərində, Avparka yaxın ərazidə yerləşir. Tam təmirli 3 otaqlı. Gördünüz, kuna mebillə evin içərisində qalacaq. 27 min manata satışa çıxıb, dəyərli kanalımızın izləyiciləri. Bu isə bizim evimizin həyətidir, belə bir kiçik həyət var. Evin ümumi kvadraturası təxminən 55-60 kvadrat metr civarındadır. Yerdən gördüyünüz kimi 3 daşda kürsüldür, əziz izləyicilərimiz. Həyətin üstü navesi, baxın, belə bir bağlı navesi. Pəncərələrin raşotkaları da vurulub. Bu isə sanitar yoluşağımızdır. 27 min manata satışa çıxıb, dəyərli kanal izləyicilərimiz. İndi isə keçək evin həyətini sonunda bir daha çəkim sizə təqdim edeyim. Baxın, evimizin belə bir kiçik həyəti var. Dəyərli izləyicilərimiz, videoya baxdığınız üçün təşəkkür edirik, sağ olun.